Değerli əməkdaşlarım, indi sensasiyalı məlumatlar atacağım sizə, danışacağım sizə. Gəlin hələ bir balacasından xəbər verim də sizə. Balacalardan, balacalardan. Balacalardan, bay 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 bay. Gəlir, gəlir məlumat, gəlir. Değerli əməkdaşlarım. Değerli əməkdaşlarım, değerli soydaşlarım. Gəlin baxaq görə. Değerli vətənlərim, değerli soydaşlarım, əcəba bu vertolyotdan mı çıxmışdı? Əcəba bu vertolyotdan mı çıxmışdı? Çox gözəl anlaqlı vəziyyətdədir. Üzündə bir dənə sıyrıq, yanıq, əzik yoxdur. Əcəba bu vertolyotdan mı çıxmışdı? Değerli vətənlərim, vertolyotdan çıxana oxşuyur mu? Mirşahin nə gəzirdi orada? Ha? Bugün İlham Əliyev ve Elçin Quliyev döy komandası verdi. Döy komandası verdi. İlham Əliyev öldür komandası verib. Elçin Quliyev zaten hem öldürür hem döyür. Gəlin bir-bir. Hey kardeşler, sökün tökün sağa, sağı solu mənə xəbər göndərin. Artık biraz da başım karışık oldu. Yayımdayam indi. Gəlin keçək baştan. Baştan. Birinci bir kadr göstərim sizə. Dəhşətli kadr göstərim sizə. Göstərim mi? Göstərim. Burada bir mayor görəcəksiniz, jurnalistə hücum eləyən. Kimdir o mayor, bilirsiniz mi? Mən deyəcəm kimdir o mayor. Gəlin, baxaq bu mayora. Mən deyəndə xalqa yumruq qaldıran hamısı xalqdan hayıflıdır. Siz deyirsiniz belə. Baxın, gəlin, izləyək. İzləyək. Bu mayor kimdir, onu qabil deyəcək sizə. Niyə ona mayor rütbəsi veriblər? Təhsil olmaya olmaya qabil deyəcək sizə. Baxın. Elçin Quliyev bugün dəfin mərasimində hamıya Elçin Quliyev hamıya göstəriş verib ətrafındakı adamlara ki, mənə yaxın gələn jurnalist olsa vurun. Mənə yaxın gələn jurnalist olsa vurun. İndi videonu iki dəfə göstərəcəm. Buradakı mayora diqqət eləyin. Buradakı mayor kimdir? Ha, birinci bu videonu bir de göstereceğim. Narahat olmayın. Bu adam Müğənni Enlarə Xəlilovanın əridir. Bax, bu Müğənni Enlarə Xəlilovanın əridir. Enlarə Xəlilova da Devlet Sərhəd Xidmətinin zabitidir. Necə oldu bu şalaba gəldi o vəzifəyə çıxdı? Necə oldu o vəzifəyə çıxdı? Deməli, değerli vətənlərim, değerli soydaşlarım. Elnarə Xəlilovanın əridir. Jurnalisti döyür. Elçin Quliyev bugün göstəriş verib ki, dəfin mərasimində mənə hansısa jurnalist yaxın gəlsə, döyün. Bundan başqa, şəhid olan helikopterdə bir adamın zabit qardaşını qəsdindən qoyublar, qəsdən ona sarılıb və onu ancaq nümayiş etdiriblər mahni ilə zaten. Belə reklam ediblər. Mayordu, bunun adı mayordu. Rövşən Cahangirovdu. Elçin Quliyev bir gecə, birinci gecə Enlarə ilə yatandan sonra, birinci gecə Enlarə ilə yatandan sonra Enlarə'ye leytenant rütbəsi verdi. Hansı o orkestrdə də müğənni doğru, müdafiə nazirində var ya, oxuyan şeylər. Enlarə'ye leytenant rütbəsi verdi. Ərinə də hansı ki bu Rövşən Cahangirova da mayor rütbəsi verdi. Və vəzifəsini böyüttü. Devlet Sərhəd Xidmətinin, Mətbuat Xidmətinin reisi təyin edildi. Reisi təyin edildi. Əzəm vətənlərim, dəyərli soydaşlarım. İndi gəlin, buna bir də baxaq. Boynu yoğunluğuna bakın. Boynu yoğunluğuna bakın.
Boynunun yoğunluğuna bakın. Necə ola bilər ki, yas mərasimində sənə yaxınlaşan jurnalisti döyəsən? Və fikir verin, Elçin Quliyev gedir, sağında solunda bu tulalar gedir. Və əzizən vətənlərim, imkan vermirlər ki, Elçin Quliyevə kimsə jurnalist yaxın gəlsin. Çünki Elçin Quliyev iclasda demişdir ki, mənə jurnalist yaxın gəlməyə qoymayın, yaxın gələni vurun. Yaxın gələni vurun. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, indi mən burada sizə məlumat çatacağım. Sadəcə olaraq deyim, yadınızdadır mı mən demişdim ki, Elçin Quliyev ayda 20 min manat, Elçin Quliyev ayda 20 min manat Şahinə pul verir? Mən sizə demişdim mi? Mən sizə demişdim mi? Dəyərli vətənlərim, mən sizə demişdim ki, mən İlham Mehdiyevə zəng eləyirəm. İlham Mehdiyev telefonu götürmür, general leytenanta zəng eləyirəm. Hansı ki, birbaşa hərbiçilərimizi helikopterə siyahı ilə seçilmiş hərbiçilərimizi məcburi dolduran. Əzizən vətənlərim, İndi sizə çox keçək məqamlara toxunacaq. Hələ bir də buna zəng eləyim, bəlkə götürdüm. Dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, necə ola bilər yas yerinə gələn insanlara, jurnalistlərə deyəsən ki, sən çəkim eləmə, Elçin Quliyevə yaxın getmə, yaxın gedəni vurasan və Elçin Quliyevdən də belə bir əmr alasan. Bir də zəng eləyirəm. İlham Mehdiyev, general leytinant, Elçin Quliyevin mavini, Elçin Mavini general leytenanta zəng edirəm, vertolyota bu doldurubdur. Gördünüz, adı boy verdi. Dəyərləmədim, neyse bir azdan zəng edirəm. Yenə hələ keçək başqa məqamlara. Dəyərləmədənlərim, sual ortaya çıxır. Sağ çıxan hərbiçi, mən Mirşahinin kanalıdır deyə vermirəm efirə. Bu adam helikopterdən çıxan adam deyil. Bu adam helikopterdən çıxan adam deyil. Bunun danışığına baxmışsınız, izləmişsiniz. Mirşahinin kanalıdır deyə vermirəm. Bu adam helikopterdən çıxan adam deyil. Bu adam gülür orada. Sadəcə əlinicə sarıyıblar orada uzadıblar ki, güya helikopterin içində olan adamlardan biri olub. Yalandır. Və deyilən vətənlərim, keçək. Üçüncü dəqiqəyə bax, gülür. Burada yenə... Baba, burada mənə atıblar, generallar atır, mən bunu elə bil adamlar atmır. Deyir, üçüncü dəqiqəyə bax, gülür, deyir. Deyələm vətən, bu çox gözəl danışır, amma burada maraqlı məqam var, onu da sizə çatdıracağım. Maraqlı məqamlar var. Mən profesyonel hərbiçi kimi bir tağımım, aviasiya tağım olub, o liyotiklərin bir hissəsi mənim tələbələrim olubdur, mənim tabiçiliyimdə olublar. Bir tağımım, öyle çox savadlı liyotiklərdir. Gəl indi üçüncü dəqiqəyə baxaq. Sadəcə keçək bura üçüncü dəqiqə. Necə helikopter, necə maşandı? Ha, gülməyə bax kişi bu. Bay. Daha efirə verəmirəm, qardaşım. Canlı olan bu maşınlar, məsələ demiyorlar. Bu maşınlar, ümumiyyətlə, Mİ-17 haqqında. Bunlar nə dərəcə etibarlı sayılırlar? Gülür, indi siz nədir? Adam mülki adamdır, mülki adam gətirib uzadılar oraya, detekan adamıdır. Adama deyirin, Mİ-17 haqqında bizə məlumat verir, Mİ-17 haqqında məlumat verir. Adam gülür, nə deyib, yadından da çıxıb bəlkə o detekan. Fikir verin, ne görür bizim başımızı nə tərəlladırlar? Gəlin keçək başqa məsələlərə, dəyərli həmvətənlərim. Gəlin keçək başqa məsələlərə. Helikopterin içindən çıxan adamda yanıq izləri olar. Bir sıyrıq olar, bir cızıq olar, hətta atlanıbsa belə. Heç nə yoxdur, əlini də yalandan ağ belə püküblər, qocam elə paltarını mı püküblər bunu? Elə bir ki, paltarın üstündən belə bağlayıblar, əl üstü tez bazar bağla bir danışdına. Olsa biz xalqı qoyun hesab eləyirlər axıblar. Nəysə, əzəm vətən, bir dəqiqə ərzində mən yayımı paylaşam, indi başqa bir gerçək şok faktlar qoyacam efirə. Bir dənə xahiş eləyirəm ki, yayımı bəyənin və paylaşın.
Mənə də mane olmaq istəyirlər. Yüzlərlə troll zəng edir. Yüzlərlə troll zəng edir. Sadəcə mən götürmürəm. Hal-hazırda 5000-ə yaxınlaşdıq dəyərlən vətənlərim, mən də bu dəqiqə. Bəyənməyənlər bəyənsinlər. İndi qonaqlarımız da gələcək. Mən də bu dəqiqə sizə bir məlumat da verəcəm. Yenə də izləyicilərimizin sayının çoxluğundan dolayı. Deməli, bir məlumat da verəcəm dəyərlən vətənlərim. Deməli, məsələ nədir? Məsələ nədir? 2 saat bundan qabaq bir məxfi söhbətin şahidi oldum. Bir məxfi məsələnin şahidi oldum. 2 saat yarım bundan qabaq. Bu beynəlxalq səviyyəli söhbət idi. Ha, Azərbaycan səviyyəli yox, nə Azərbaycan. Beynəlxalq səviyyəli çox böyük bir söhbətlər idi. Birbaşa bizzat iştirakçı oldum söhbətə. Əzizim vətənlərim, mən təmiz söhbət edirəm. Əli İnsanova dəstək versəniz, may ayında ad günümüzü Azərbaycanda, may ayının 15-də ad günümüzü Azərbaycanda qeyd eləyəcəyik. Nə bacarın? Məni sevən adamlar, məni dəstəkləyən adamlar, Əli Kərimli, Quba Dibadoğlu, Əli İnsanov hakimiyyətə gəlsə də, daha tək adamlı devlət olmayacaq. O hakimiyyəti yönətən, o hakimiyyəti Azərbaycanı çiçəkləndirən, Əli İnsanovun, Əli Kərimin, Quba Dibadoğlu'nun qolu, gənədi, yəni ətrafı Azərbaycanın qeyrətli olanları o cümlədə mən olacam. Birinci dəvə hakimiyyətə gələnməsəm də, növbəti dəvə hakimiyyətə gəlmək üçün alternativ də ola bilərəm, olacam. Amma ki, inanın Allaha ki, bu xalqı, xalqı azad eləyəcək o kişi. Mən nəsə şahidi oldum deyirəm hansısa. Daha yatıb yuxuda görmədim. Hansısa böyük bir söhbətin içində oldum, böyük bir xəbərlər çatdı. Hansı devlətdən, necə, nə cürə, kimlərin söhbətin içində oldum, ona görə də efirə gecikdim. Daha onu demirəm mən. O məxvidir. Demirəm onu. Amma tək onu deyə bilərəm ki, uzağı may ayına kimi, bəlkə də yanvarda, bəlkə də fevralda narahat olmayın. Azərbaycanı azad eləyəcək. Əli İnsanovun başçılığı altında olan hərəkatla biz qutaracağıq Azərbaycanı. Buna 100% qarant dura bilərəm. Yəni 100%. Zaman gələcək, mən deyəcəm, ay millət, belə söhbət idi, buna görə idi. Hələ zaman gəlmir, bax, mən qabaqdan gəlmişdi eləmi. Keçək məsələlərə. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Sual. Suallar və cavablar. Deməli, bu qədərin nömrəsi neçə idi? Nömrəsi neçə idi? Nömrəsi qabildir, qabildir. Ha, indi görün kimi yığacaq. Qabildir, qabildir. İndi görün kimi zəng edir. Hələ bir bu sualdan qabaq ucaya bir nömrə gəldi. Mən ona zəng eləməliyəm, dəyərlən vətənlərim. Mən ona zəng eləməliyəm, çünki deməli, mən zəng eləməliyəm təcili, çünki çox böyük bir məsələyə görə zəng eləməliyəm, əzizən vətənlərim. Deməli. Alo. Alo. Sonra deyərsən, zəngləri qəbul eləmir. Hə, deməli, dəyərlən vətənlərim, bu zəngi bircə dəqiqə bu nömrəyə təcili zəng eləməliyəm mən. Təcili. Təcili. Təcili zəng eləməliyəm. Gör, indi nə deyəcək. Təcili zəng eləməliyəm. Dəyərlən vətənlərim, çox vacib bir zəngdir. Bunlara deyəsən komanda olub, heç kim telefonu götürməsin. Bəyək ki, Enlarənin əridir. Enlarə ilə bir dəfə yatdı deyə, fikir və Enlarə Elçin Quliyevdən bircə gecə yatan kimi səhər leytinant oldu, əri də mayor oldu, mətbuat xidmətinin reisi oldu. Bəyək ki, o boynu yoğun mayor var, da jurnalisti cümuf vurur. Həmən o adamın arvadı Enlarə bir gecə Elçin Quliyevdən yatdığına görə arvadı leytinant aldı. Əvvəl nə idi? Elə bilə o belə miçman idi.
Sonra da əri də belə oldu. Yenə də zəng eləyirəm, bəlkə götürə. Götürmür. Nəysə, çox maraqlı bir efirimiz olacaq. Qətiyyən ayrılmayın. 5000 oluruq artıq, paylaşın və keçək başqa məlumata. Əziz həmvətənlərim, dəyərli soydaşlarım. Deməli, bu gün təkcə bir jurnalistdən başqa, təkcə Mir Şahindən başqa Elçin Quliyevə və o Cuya ya həqiqətən o yaralı pilotlara yaxın getməyə icazə verilməyibdir. Heç kim onlardan, Mir Şahindən başqa heç kim onlardan müsahibə ala bilməz. Birbaşa Dövlət Xidmət Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri, Dövlət Sərhəd Xidmətinin rəhbərinin İlham Əliyevin göstərişidir. Birbaşa sir çıxmasın ortaya. Əziz həmvətənlərim, Rusiyanın qırıcı təyyarəsi gəlib vertolyotumuzu vurubdur. Biləsiniz. O da ki, Mir Şahin telefonuna Elçin Quliyev sualları yazıb. Bu gün necə sual veriblər? O yatızdır var, kimsə gülür heç. Vertolyotda olmuyor, ona görə gülür. O orada olurlar. İki dəfə mesaj verdi. Xəbəriniz varmı sizin? O vertolyotda olmayan adam, bəlkə də olan adam. Orada olala iki mesaj verdi sizə. İki mesaj. Gəlin o mesajlara baxa. Birinci mesaj odur ki, gülür adam. Deməli, Elçin Quliyev sualları yazıb göndərib Mir Şahinə bu sualları verərsən. Mir Şahin də o sualları verdi. Deməli, yaralı iki dənə yaralılar, yaralıları, fikir verin ha. Baba, əsas kulminasiya nöqtəsinə gəldi çatdıq. Yaralıları, vertolyotdan çıxan iki nəfər yaralını, İki dövlət təhlükəsizlik xidmətinin və iki hərbi prokurorluğun müstəntiqi dindirib, yaralılardan intizam alınıb, yəni heç kimə bir cümlədə məlumat, bir jurnalistə, qardaşına da, atasına da, arvadına da bir cümlə belə məlumat verərsə, ömürlük həbs olunacaqları ilə hədələniblər və o intizama qol çəkib. Yenə də təkrar edirəm. İki, Dövlət Təhlükəsizlik Xidmətinin müstəntiqi, əməkdaşı da belə deyək. İki də hərbi prokurorluğun müstəntiqi vertolyotdan çıxan yaralılara yaxınlaşıb, onların yanında olub, onlara intizama qol çəkdirib. Əgər bir cümlə, bircə cümlə kiməsə ağzından söz qaçırtsan, ömürlük həbs olunacaqsan. Mənə, birbaşa Dövlət Təhlükəsizlik Xidmətindən əlaqəli generalın yazdığını deyirəm sizə. İlham Əliyevin ətrafında olub, orada dostlar, oranın yazdığını atıram sizə, göstərirəm sizə. Əziz həmvətənim, indi də siz deyirsiniz ki, bunlara inanırsınız. Nəysə, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, gəlin baxaq buna. Ağzına gələni danışır. Gəlin baxaq buna. Əziz həmvətənim, İlham Mehdiyevin çıxışını sizə təqdim edirəm. Gəlin görək, bu nə danışır? Ümumiyyətcə, bu Azərbaycan dilində bilirmi? Gəlin baxaq. Bax, həmən bu adamdır ki, əziz həmvətənlərim, bu adamdır ki, bir dəqiqəlik çıxışdır, narahat olmayın, uzun çıxış deyil. Bu adamdır ki, xüsusi siyahı ilə ən şərəfli oğlanlarımızı məcburi helikopterə dolduran adamdır. Mir Şahin orada sual verir. Oradakı cid-cid suallara, hazırlanmış suallara fikir verdinizmi? Əcəba, orada niyə bir dənə sual vermir ki, sizi məcburi bu qədər zabitləri niyə doldurdular ora? Orada bilir, 24 nəfər desant daşıya bilər, nə bilim, biz kabinədəydik, nə bilim nə. Sual ortaya çıxır, sən mayor, polkovnik, polkovnik, leytinat, kapitan desantdır mı? Desantdır mı? Kim yığmışdı sizi ora? Niyə sizin yanınızdan eyni qalxıb, eyni düşən o biri helikopterdə? Niyə 4 nəfər var? Cəmi 2 əskər, 1 əskər, 1 mexanik, 2 dənə də leytinat. Yox, 1 gizir, 1 leytinat. Niyə orada 4 nəfər var? Heç bir yüksək rütbəli zabit yoxdur. Niyə? O vertolyot kamera sistemindən bu biri vertolyotun vurulmasını çəkmək üçün idi, ha? Qarakətdəki hadisə Qara heybətdə baş verdi, ha? İkisinin də adı qara ilə başlayır, ha? Nəyəsə, gəlin indi bu
Elçin Quliyevin mavininin danışığına baxın. Görün ümumiyyətcə bu Azərbaycan dilində danışa bilirmi? Bilirsə nə söz deyir? Bunun bir mənalı bir dənə söz dediyinə baxın. Görün məna tapırsın mı bunun sözündə? Səhər saatlarında xəbər verdiyimiz kimi dövlət sərhədində bu da hamısı Mirşahinin kanallarıdır. Hərbi helikopter təlim uçuşları zamanı qəzaya uğramışdı. Hadisə yerinə gəldi çatdıq və məhz hadisə yerində baş vermiş. Ümumiyyətcə hələ mən təlimə də şübhə eləyirəm. Bu da indi səs atacağım adamlara. Gözlüyüm sizi deyim. Qəzanın tam təfərrüatı ilə bağlı məlumat əldə eləyə bildik. Bugün saat 10:40 radələrində Anası fahişiyə baxın. Anası fahişiyə. O gözü açıq. Baba vertolyota siyahı ilə dolduran bax budur. İlham Mehdiyev. Baxın. Siyahı ilə general leytenant İlham Mehdi. Bu general leytenant siyahı ilə o boyda 2 polkovnik, 1 polkovnik leytenant, 5 mayor, 5 kapitan, 1-2 baş leytenant. Bak dolduran budur bak. Budur. Dünyanın harasında təlimdə, ümumiyyətlə təlimdir mi bu da nəyə şübhəlidir? Təlimdə o qədər vertolyot adam minir. Yaxşı bu təlim plana uyğun idi mu? 6 aylıq illik plana salınmışdı mı? Mənə indi onu deyəcəklər. Yoxsa bu Soçi qəzəbindən dolayı, Brüssel səfərindən qabaq bu elə Putinin qəzəbini soyutması mı demək idi? Gəlin baxaq hələ görək bu nədir? Yəni bunu mən səsini verirəm efirə. Sadəcə bunlar YouTube kurallarına uyğun olaraq. Baxaq. Planlı təlim uçuları keçirərkən bir helikopterimiz qaza eniş etmişdir və qaza nəticəsində ölən və yaralılarımız vardır. Ölənlərimizə Allahdan rəhmət diləyirik. Sağ qalanlara Allah şəfa versin. Gör nə deyir ha? General leytenantın sözünə bax ha. Ölən və yaralananlar var. Adətən bir maşın avariya düşür. Bir nəfər ölür, iki nəfər, üç nəfər yaralanırsa biz nə deyirik? Ölən və yaralananlar var. Yəni bir nəfər ölən, bir neçə yaralanan var. Bu nə deyir? 14 nəfər ölüb, 2 nəfər yaralanıb, 14 nəfər şəhid olub. Deyir ki, ölən və yaralananlar var. Və bunun ləhcəsinə baxın, danışıq tembrinə baxın. Azərbaycan da danışa bilmir. Baxın, burada general leytenant. Baxın, hamısı arvadını, bacısını verən, narkotik al ver eləyən, hamısı elə general leytenantlardır sərhəd qoşunlarında. Baxın. Hadisə ilə əlaqədar, hadisə yerində Respublikanın baş prokurorluğunun mütəxəssisləri heyəti, Dövlət Sərhəd Xidmətinin rəhbər heyəti qarşılıqlı zəruri tədbirləri həyata keçirirlər. Daha ətraflı məlumat baş prokurorluq tərəfindən mətbuata veriləcəkdir. Yəni məndən heç nə soruşmayın. Polis olanların sayı hal-hazırda 14 nəfərdir. 2 nəfər tam yaralı kimi ki, sağ ol, ayaq üstədilər və Dövlət Sərhəd Xidmətinin qoşunlarındadırlar hal-hazırda. Anasının əmcəyin kəsən. Hal-hazırda olan vəziyyət budur. Demir, ölənlər və yaralananlar var. Deyir, ölən və yaralananlar var. Danışığını danışamır. Ləhcəsinə baxın bunun. Rusiyanın, Putinin, FSB-nin agentidir. FSB-nin agentidir. İndi gəlin keçək bu biri məsələlərə.